Ermənistan xarici işlər nazirliyinin nümayiş etdirdiyi yanaşma heç bir təəccüb doğurmur. Çünki bu əsasız ittihamlar ananəvi olaraq rəsmi Yerevan tərəfindən səsləndirilir. Əfsuslar olsun ki, Ermənistan tərəfi hər zaman olduğu kimi eşiddiklərini fərqli şəkildə yazmaqla məşğuldur. Bu fikirləri xarici işlər nazirliyinin mətbuat xidmətinin rəhbəri Leyla Abdullayeva Ermənistan xarici işlər nazirinin nümayəndəsinin Azərbaycan prezidentinin fikirlərinə şərhi ilə bağlı sualını cavablandırarkən deyib. Məlum olduğu kimi, Məss Ermənistan beynəlxalq hüququn dövlətlərin suverenliyi, ərazi bütövlüyü və beynəlxalq sərhədlərin toxunulmazlığı prinsiplərinə qarşı çıxış edərək uzun illər ərzində Azərbaycana qarşı işğalçılıq siyasəti həyata keçirib. Əksinə, Azərbaycan beynəlxalq hüququn sözü gedən prinsipləri əsasında iki tərəfli münasibətlərin normallaşdırılmasının tərəfdarıdır və hər zaman bu mövqeydən çıxış edib. Tarixi özlərinin güclü tərəfi kimi qələmə verməyə çalışan Ermənistan yenə də tarixlə mifologiyanı qarışıq salır. Elə bu səbəbdən də illərdir ki, erməni xalqını bu yalanlar və miflərin qirovuna çeviriblər. Rəsmi Yerəvan bu həqiqəti nə qədər tez anlayarsa, erməni xalqı bir o qədər tez bölgədə dayanıqlı sülh və təhlükəsizlikdən faydalanıb. Leyla Abdullayeva həmçinin Atatəm Minsk Qrupu həmsədrlərinin 13 aprel 2021-ci il tarixli bəyanatına da münasibət bildirib. O qeyd edib ki, həmsədrlərin öz bəyanatında Azərbaycan, Rusiya və Ermənistan liderlərinin 10 noyabr 2020-ci il tarixli birgə bəyanatının icrası istiqamətində tərəqqini alqışlaması müsbət qiymətləndirilməlidir. Eyni zamanda qeyd etməliyik ki, həmsədrlərin bəyanatının əksər hissəsi yeni post-munazişa dövrü üçün ən mühüm məsələlərə yox. Daha çox bir sıra digər fikir və elementlərə sığınılıb. Vətən müharibəsində əldə olunmuş qələbə nəticəsində yaranmış reallıqda Azərbaycan tərəfinin mövqeyi bəllidir. Bizim prioritetlərimiz sırasına 30 il ərzində davam etmiş münaqişənin təsirinə məruz qalmış ərazilərimizin bərpası, yenidən qurulması və yenidən inteqrasiyası. Bu proses nəticəsində və münaqişənin təsirinə məruz qalmış bütün ərazilərimdə bərpa ediləcək Azərbaycan Respublikasının konstitusiya qaydası çərçivəsində həmin ərazilərdə məskunlaşmış bütün O cümlədən Erməni əsilli Azərbaycan vətəndaşlarının etnik və dini və ya digər hər hansı bir mənsubiyyətindən aslı olmayaraq bərabər hüquqluğunun təmin edilməsi daxildir. Eyni zamanda münaqişənin həlli Azərbaycanla Ermənistan arasında dövlətlərin suverenliyi, ərazi bütövlüyü və beynəlxalq səviyyədə tanınmış sərhədlərin toxunulmazlığı prinsipləri əsasında normal əlaqələrin qurulması üçün perspektiv yaradır. Ümid edirik ki, həmsədrlər Azərbaycan Respublikasının prezidentinin çağırışına uyğun olaraq özlərinin yaranmış yeni vəziyyətdə sülhün möhkəmləndirilməsi istiqamətində mümkün rollarına dair təkliflərini müəyyən edəcək və təqdim edəcəklər.